Stress, antibiotik, fast food. Bunları birləşdirən nədir? Belə ki, hər üçü bizim bağırsaqlarımızdakı yaxşı bakteriyaları məhv edir. Düşünün, qəbul etdiyiniz hər antibiotikdən sonra minimum 6 ay lazımdır ki, mikroflora özünü bərpa etsin. Stress, nizamsız qidalanma da bağırsaq mikrofloramıza mənfi təsir edən amillərdəndir. Nəticə nə olur? Yaşadığımız həzm problemləri və zəif immunitet. Enterogerminanın tərkibindəki milyardlarla canlı spor bağırsaqlarımıza çatır və birbaşa bu faydalı bakteriyaları dəstəkləyir. Yəni, mikrofloranın balansını bərpa edir. Sağlam bağırsaq mikroflorası təkcə yaxşı həzm demək deyil. Bu güclü immunitet, yaxşı əhval-ruhiyyə, yüksək enerji və gözəl həyat keyfiyyəti deməkdir. Odur ki, siz də bağırsaqda yaşayan canlıları dəstəkləyin. Xüsusilə hər hansı bir səbəbdən bir dənə də olsun antibiotik istifadə etmisinizsə, enterogermina içməyi unutmayın.